Gaydaları pozup polise tabi olmayan sürücü ve onu müdafi eden anası. Yol polisinin yaşadığı xeyli maraqlı hadisə elə polislərin öz kamerasına düşüb. Günün günorta vaxtı qaydanı pozan sürücü yol polislərinin əlindən xilas olmaq üçün maraqlı çıxış yol tapar. Özü çəkilir geriyə, anasını verir qabağa. Bu da polislə vətəndaş arasında davranış qaydalarına ziddir. Ana da maşallah, səsdən güclüdürsə, onda yol polisindən maşını almaq çətin olmayacaq. Evokator olsa evokator. Sən maşını aşağı. Yəqin qadın zəhmi var buraxıb, başqa nə çıxış yolu var? Polis tərəfindən belə addımın atılması söz yox ki, ictimai asayişin qorunması kimi qiymətləndirilməlidir. Qanun nə tələb edir, qanununa getməz. Bir iki qışqırtıya problem həll olur. Davam edə bilərsən. Axır zamandan yol polisi qorxur sürücülərdən. Əgər qayda qanunu bilirsə, nədən qorxmalıdır, kimdən qorxmalıdır? Əgər məni qeyri qanunu saxlamsa qışqırarım. Ədəbsizlikdir. Qışqıranda qorxur yol polisi. Qadın ola bilər, amma kişi qışqıra bilməz. Deyir, oğru elə çığırdı ki, doğrunun qulağı batdı. Amma siz nə barədə bu metoda əl atmayın. Çünki... Təsini ola, demək qışqıracaq, gətə o parçalacaq sənə.